İnsanlar mitoz haqqında danışdıqda əsasən diploid hüceyrəyə istinad edirlər. Diploid xromosomların tam sayısının 2n olması deməkdir. Beləliklə bu nüvədir. Bu isə ümumi hüceyrədir. Bir çox insan deyir ki, hüceyrə ikiləşdikdə o 2 iki diploid hüceyrəyə bölünür və 2 hüceyrə əmələ gəlir, hansı ki xromosom sayıları 2n olur. Hüceyrənin mitoza uğraması ilə bu deməkdir. Ancaq burada aydınlıq gətirmək istəyirəm ki Normalda mitoz genetik materialın və nüvənin ikiləşməsidir. Məsələn, əgər hüceyrəni çəksəm, burada iki nüvə və hərəsində diploid sayda xromosom olan mitoza quramış hüceyrə çəkərəm. Bu sitokinez keçirməyib. Bir azdan bu haqqda danışacağıq. Ancaq bu proses hüceyrənin sitoplazmasının iki müxtəlif hüceyrəyə bölünməsidir. Aydınlıq gətirim ki, nüvədən kənar olan hissə sitoplazmadır. Bu haqqda sonra danışacağıq. Amma bilindiyi kimi, bu insanlar mitoz haqqında danışdıqlarıdır. Əgər müəlliminiz olsa, sizin üçün texniki olaraq mitozu aydınlaşdıracaq. Bu nüvənin bölünməsi və ya nüvənin iki ayrı nüvəyə ikiləşməsidir. Bu adətən sitokinez yolu ilə müşahidə olunur. Hansı ki, hüceyrələrin sitoplazmasının bölünməsidir. İndi gəlin mitozun mexanizmasına nəzər salaq. Burada birinci mərhələ vacib mərhələ olan mitoza aid olmayan Hüceyrənin gündəlik yaşantısı olan interfaza mərhələsidir. İnterfaza mərhələsi mitozun fazasına daxil deyil. Bu sözün əsl mənasında hüceyrənin sadəcə yaşamasıdır. Gəlin deyək ki, bizim bəzi hüceyrələrimiz var. Bunları yaşıl edim. Bunlar yeni hüceyrələrdir. Bu da ola biləsin ki, onun nüvəsidir. Xromosom sayı 2n-dir və o böyüyür. Ətrafdan qida maddələrini alır və zülallar sintez edərək böyüyür. Xromosom sayı tamdır. Həyat siklininin müəyyən mərhələsində mən bunları interfaza mərhələsi kimi işarələyəcəyəm və bəzi bioloji kitablarında bu verilməyə bilər. Onlar gevir adlandırırlar. Çünki burada hüceyrə böyüyür, o böyüyür, özünə lazım olan materialları alır və sonra xromosomlar ikiləşir. Beləliklə sizin diploid sayda xromosomlarınız olur. Gəlin böyüdək. Gəlin çəkim. Bu interfazanın S fazasıdır. S fazasında xromosomların ikiləşməsi baş verir. Bir daha deyim ki, biz hələ də mitozda deyilik. Deməli S xromosomların ikiləşməsidir. Əgər S fazasındakı nüvəni böyütsək, başlamalı idim. Gəlin iki xromosoma olan yeni orqanizm ilə başlayım. Deyək ki, bu S fazanın başlanğıcıdır və xromosomların ikiləşməsini daha aydın çəkəcəyəm. Gəlin deyək ki, bu xromosomların bəziləri burada, bəziləri isə buradadır. S fazaya keçdikdə isə xromosomlar ikiləşir. Nüvəni burada çəkirəm. Bu hissəni böyüttüm. Burada n1-dir. Deməli diploid xromosomumuz 2-dir. S fazası zamanı bizim xromosomlar ikiləşir. Deməli yaşıl olan bütünlüklə ikiləşəcək və öz kopyasını yaradır. Öyrəndiyimiz kimi onlar sentromer hissədən birləşirlər. Bu kopyaların hər biri xromatid adlanır və qırmızı rəngli olan eynisini edəcək. Hər bir xromosom üçün bizim 2 xromatidimiz olacaq. Deməli, 4 xromatid olacaq, hər bir xromosom üçün 2 xromatid olacaq. Bu onun sentromeridir. Bu S fazasında baş verir və hüceyrə daha çox böyməyə başlayır. Deməli, artıq hüceyrə böyüyüb. Artıq hüceyrələr böyükdür və daha da böyüyür. O G2 fazasında daha çox böyüyür. İndi hüceyrənin heç danışmadığım bir hissəsi haqqında bir balaca məlumat verəcəyəm. Bu Çox da vacib deyil, amma sentrozomlar haqqında bir ideyadır. Bunlar o zaman vacib olur ki, hüceyrə bölünür və içləşir. Deyək ki, burada bir neçə sentrozom var. İçərisində isə sentriyollar var. Siz bunun üçün narahat olmayın. Onlar silindrə oxşayan balaca hissəciklərdir. Ancaq istəyirəm sentriyol sözü ilə sentrozomu qarışdırmayasınız. Sentriyol iki xromatidi birləşdirən hissədir. Təəssüf ki, onların adı eyni proseslərdə və ya hüceyrənin eyni hissəsində çəkilir. Ancaq sentrozomlar nüvədən kənar yerləşir və həmçinin ikiləşir. Həmçinin onlar interfaz dövr mərhələsində ikiləşirlər. Deməli, əvvəl biri var idi, indi isə 2 oldular. Əlbəttə ki, onların kiçik sentriyolları var. Ancaq biz buna çox da fokuslanmayacağıq. Deməli, interfaz dövr mərhələsində nə baş verir? Bu hüceyrənin həyatının çox hissəsidir. Bir növbə büyüyür və istədiyini edir. Burada kiçik nöqtə qeyd edəcəyəm. DNT-ni burada çəkəndə mən onları xromosom kimi çəkdim. Ancaq reallıq budur ki, DNT interfazada olduğu kimi deyil. DNT-ni çəkəsə olsam, onu xromatin formasında çəkərdim. Hamsı möhkəm bağlanmayıb. Burada çəkdiyim kimi mən onu bərfbər sarıdım ki, onun ikiləşməsini görə biləsiniz. Ancaq həqiqət budur ki, yaşıl xromosomlar əslində açılacaq və əgər onlara mikroskopla baxanda görməkdə çətinlik çəkəcəksiniz. Bu onun xromatin formasıdır. Biz bunun haqqında qısaca danışacağıq. Hansı ki, onlar xromosomu təşkil edir. Ancaq xromatin formasında bu sadəcə bir DNT dəstəsidir və DNT-nin ətrafında dolanan zülallar vardır. Ancaq ona mikroskopla baxsanız, o bulanıq halda DNT və zülalları görəcəksiniz. Ənissə qırmızı rəngli molekul üçündür. Həqiqətən DNT üçün bir şey etsən, o bel olmalıdır. Onunla birgə fəaliyyət etməsi üçün ətraf mühitə, MRNT-yə və bəzi köməkçi zülallara açıq olmalıdır. İkiləşə bilməsi və fəaliyyət edə bilməsi üçün açılmalıdır. Yalnız sıx bir şəkildə yığılır. Mən sadəcə olaraq belə çəkdim. Elə həqiqətən bir yaşılı var idi ki, və ikiləşərək digər yaşıl yaranır. Və müəyyən nöqtədə birləşirlər. Qırmızı rəngli olan ikiləşərək digər qırmızını yaradır və onlar bir nöqtədə birləşir, lakin bu çox açıq deyil. Sadəcə göstərmək üçün bu şəkildə çəkdim. Bu həqiqətdir. Xromatin şəklindədir. İndi mitoza hazırıq. Beləliklə birinci mərhələ mitozdur. Bunu çəkməyə icazə verin. Beləliklə mən yaşıl hüceyrə çəkəcəyəm. Nüvəni normalda olduğundan böyük çəkəcəm çünki orada bir çox proseslər baş verir. Beləliklə mitozun ilk mərhələsi profazadır. Bunlar bir qədər özbaşına təyin edilmiş adlardır. İnsanlar buna mikroskopla baxdılar. Bu həmişə gördüyümüz mərhələdir, hansı ki, buradan nüvə bölünür və biz bunu profaz adlandırırıq. Profazada nə baş verir ki, faktiki xromatin əslində bu tip formaya çevrilməyə başlayır. Deməli, dediyim kimi, interfazada DNT bu formada ayrılmış və açılmış olur. Bu əslində birlikdə sarılmağa başlayırlar. Beləliklə sizdə bu şəkildə olacaq və o artıq ikiləşib İkiləşmə mitozdan əvvəl başlayır. Deməli, mənim artıq bir xromosomum var və sonra digər isə buradadır. Bunun iki bacı xromatidi var, hansı ki, tezliklə görəcəyik ki, bir-birindən ayrılacaqlar. İndi profazada əvvəldə qeyd etdiyim kimi, sentromerlər görünməyə başlayır. Onlar burada mikroborucuqların yaranmasını asanlaşdırır və siz bunları ip kimi görə bilərsiniz. Hansı ki, bunlar hüceyrə bölündükdə onu hərəkətə gətirir. Bunlar heyratamizdir. Demə istəyirəm ki, hüceyrə haqqında düşündükdə onun sadə olduğunu düşünürsünüz. O bizdə və həyatda olan ən sadə quruluşdur. Ancaq hətta burada kompleks mexanizmlər var ki, hələ də başa düşülməyib. Demə istəyirəm ki, biz müşahidə edə bilərik, amma biz atom və zula səviyyəsində nə baş verdiyini bilmirik. Hansı ki, xarioqrafiya üsulu ilə maddələrin keçməsini tənzimləyirlər. Bu hələ də araşdırma sahəsidir. Bəzi hissələr aydınlaşıb bəziləri isə yox. Ancaq burada 2 sentrosom var və onlar mikroborucuqların inkişafını asanlaşdırır. Hansı ki, sözün əsl mənasında bunlar kiçik mikrostrukturlardır. Siz onlara borular kimi baxa bilərsiniz və ya bir növ ip kimi. İndi profaza irəlilədikcə o nəhayət mətləbə çatır. Harada icazə verin edim. Bu sözü istəmirəm, replika burada yazılmışdır. Bu çaşqınlıq yaradır. Gəlin bunu silək. Beləliklə profaza irəlilədikcə Nüvə pərdəsi yox olur. Bunun yenidən çəkim. Əvvəl etdiyimi kopyalayıb yapışdıraq. Buraya yapışdıraq. Deməli, profaza irəlilədikcə əslində nüvə pərdəsi sökülməyə başlayır. Beləliklə bu yoxolmağa və sökülməyə başlayır və sonra bunlar böyməyə və sentromerə birləşməyə başlayır. Gəlin bunu edim. Beləliklə bütün bunlar profaza ərzində baş verir. Çünki bütün bunlar profaza zamanı baş verir. Bu sonuncu mərhələdir. Bəzən bunu profazanın sonuncu mərhələsi, bəzən isə prometafaza adlandırırlar. Bəzən belə hesab olunur ki, divs olduğunu düşünmürəm. Bəzən bu mərhələ mitozdan ayrı mərhələ kimi düşünülür. Ancaq məktəbdə öyrənsəm də prometafaza kimi qeyd edilməyib. Onlar ancaq hamısını profaza adlandırırdılar. Ancaq profazanın sonunda və yaxud prometafazanın sonunda nəyə baxmağımızdan asılı olmayaraq ümumi vəziyyət belə olacaq. Sizin ümumi hüceyrəniz var. Nüvə pərdəsi yox olub, beləliklə artıq o yoxdur. Baxmayaraq ki, zülallar formalaşıb və daha sonra istifadə edilməsi üçün oradadır. Bu vəziyyətdə sizin 2 xromosomunuz var. İnsanlarda isə 46 xromosom var. 2 xromosomunuz var. Hər biri bacı xromatidlərdən, 2 bacı xromatidlərdən yaranıb. 2 xromosom. Onların sentromeri burdadır. Və sonra bu sentromerlər nüvənin əks tərəfinə doğru miqrasiya edəcəklər. Bu mikroborcuqların 2 funksiyası var. Bu nöqtədə onlar 2 sentrosomu bir-birindən itələyir. Beləliklə bütün bunlara sahibsiniz və onlar birləşir. Siz bilirsiniz, onların bəziləri bu sentrosomdan, bəziləri isə bu sentrosomdandır. Xromosomların sentromerlərinə birləşən zülal quruluşu kinetoxor adlanır. Beləliklə buradakı kinetaxordur və bu kinetaxor ola da bilər, olmaya da. Bu zülal quruluşudur. Bu həqiqətən maraqlıdır. Bu hələ də mikroborcuqların kinetaxora necə birləşməsi və bir neçə saniyədən sonra görəcəyimiz kimi mikroborcuqların bacı xromatidləri necə ayrılması haqqında araşdırmaya açıq mövzudur. Bunun necə işləməsi aydın deyil. Sadəcə müşahidə olunub ki, bu baş verir. Profaza başa çatdıqdan sonra Yalnız əmin olun ki, xromosomlar yaxşı yuğunlaşdırılmışdır. Mən yaxşı yuğunlaşdırılmış şəkildə çəkdim. Ancaq növbəti mərhələ olan metafazada baş verir. 1-ci profaza idi. İndi biz metafazadayıq və metafaza hüceyrənin mərkəzində düzülür. Deməli, qırmızı olan buradadır və digər isə buradadır. Yaşıl buradadır və əlbəttə ki, sizin sentrosomlarınız var. İt telləri isə onlardan çıxır. Onların vəziləri kinetoxor telləridir. Hansı ki xromosomon sentromerinə birləşir. Bu çox şaşırtıcıdır, elə deyil? Sentrozomlar mikroborucuqları istiqamətləndirməyə kömək edən quruluşlardır. Sentriyollar kiçik quruluşlardır. Bunlar sentrozomların daxilində yerləşir və sentromer mərkəzi hissədir. Hansı ki xromosomon iki xromatidi bu hissədə birləşir. Deməli bu bir bacı xromatiddir. Bu isə digəridir və onlar sentromer hissədə birləşir. Ancaq bu metafazadır. Bu kifayət qədər asandır. Hüceyrədə metafaz zamanı hüceyrələrin nizamlanması olur və bəzi nəzəriyyələr var ki, hüceyrə bunu necə bilir? Necə olur hər şey belə nizamlı və birləşmiş olur? Bəzi nəzəriyyələr var ki, siqnal mexanizmi vardır ki, kinetoxor zilalı bu iplərin birinə birləşməyəndə siqnal ötürülür və mitoz prosesi davam etmir. Beləliklə bu çox mürəkkəb prosesdir. Təsəvvür edin ki, sizin 46 xromosomunuz var və bütün proseslər hüceyrədə gedir və burada kömək edən nəsə və yaxud kompüter yoxdur. Bu həqiqətən kimya və termodinamika prosesləri tərəfindən yönəldilir. Ancaq yalnız mürəkkəbliyi ilə və ya zərfliyi ilə bütün bunlar düzgün spontan və balanslaşdırılmış şəkildə baş verir. Və heyratamiz olan budur ki, çox vaxt burada sərf nəsa baş vermir. Beləliklə metafazadan sonra Artıq anafaza mərhələsinə getməyə hazırıq. Deməli anafazada gəlin yazım rəngini dəyişdim. Bunlar ayrılır. Tezliklə bunlar bir-birindən ayrılacaqlar. Gəlin baxaq. Gəlin yaşıl rəngdə edək. Bu bacıların biri yox, buu yaşıl deyil. Bu bacı xromatidlərin biri bu istiqamətdə ayrılır. Digər isə bu istiqamətdə ayrılır. Sonra eyni hal qırmızı üçün baş verir. Biri bu istiqamətdə, digəri isə bu istiqamətdə ayrılır. Əlbəttə ki, sentrosomlar buradadır və sonra onlar kinetoxorla birləşir və sonra ayrılmağa başlayır. Burada həmçinin mikroborcu quruluşları var, hansı ki, xromosomla birləşib, ancaq onlar bu iki sentrosomların bir-birindən əks tərəflərə ayrılmasına kömək edir. Tezliklə bu xromatidlər ayrılır və əvvəldə dediyim kimi, dentinin söz lüğətindən danışdıq. Sonra bunlar xromosomlara da istinad edilir. Beləliklə hüceyrədə istifadə üçün lazım olanlar var. 2 xromosomu var. İndi isə 4 xromosomu var. Çünki tezliklə xromatidlər bacı xromatidlə birləşmir, hansı ki, sadəcə konvinsiyaya adlanır. Əvvəl orada idilər, sonra orada idilər. Onlar əvvəl birləşmişdilər, indi onlar birləşməyib. Beləliklə onlar bir növ bütöv şəkildə düşünülür. Biz demək olar ki, hazırıq. Son mərhələ isə telfazadır. İndi isə burada fərqli hüceyrə çəkəcəm. Çünki çox vaxt telofazda bəzi şeylər eyni vaxtda baş verir. Deməli telofazı və əslində hüceyrəni 90 dərəcə çevirəcəyəm. Tutaq ki, bir sentromerdir, bu isə digər sentromerdir. Belə ki, bu məqamda mahiyyətçi dintini özünə çəkir. Deməli xromosomun bu kopyasını və digər kopyasını çəkir. Burada eynisi olur. O bir kopyasını dartdı, o oh, mənfəli rəngindən istifadə etdim. Hər xromosomun bir kopyası İcazə verin, bunu burada çəkim. İndi isə nüvə membranı formalaşmağa başlayır. İndi isə sizin hər iki sonluqda nüvə membranınız var. Beləliklə telofazanın sonunda artıq mitoz tamamlanmışdır. Bizim tamamilə ikiləşmiş iki orijinal nüvəmiz var və bütün genetik məlumat onun çərilsindədir. İndi eyni vaxtda telofazada sitokinez prosesi baş verir. Hansı ki burada sitokinez prosesi baş verir. Telofaza mərhələsində burada dərin şırım əmələ gəlir və mikro borucuqlar vasitəsilə bir-birindən ayrılaraq hüceyrəni uzadaraq bir-birindən ayrılır. Bu baş verdikdə isə sizdə dərin şırımlar yaranmağa başlayır. Mitozada telofazanın sonunda sitokinez prosesi baş verir. Harda ki dərin bir yarıq əmələ gəlir ta ki sitoplazma iki ayrı hissəyə bölünənə qədər. Deməli, sitokinez mitozanın bir hissəsi deyil, ancaq telofaza mərhələsində baş verir. Beləliklə mitozanın sonunda bizim 2 eyni hüceyremiz əmələ gəlir. Bunların hər birinə sahib olduqdan sonra 2 hüceyrə fərqli olaraq öz interfaza mərhələsinə daxil olur. Onlara fərdi olaraq baxsaq, G1 fazasında olacaq. Bəzi məqamda bu 2 iki şey ikiləşməyə doğru gedir və bu S fazasıdır və yenidən G2 fazasına gedir. Mitoz isə yenidən baş verir.